Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün ölkəmizdə koronavirus infeksiyasından 531 yeni yoluxma faktı qeydə alınıb. 514 nəfər isə müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 6 nəfər isə vəfat edib. İndiyədə ölkədə 23.521 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, onlardan 14.607 nəfər müalicə olunaraq sağalıb, 298 nəfər vəfat edib, 8.616 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 8.045, ötən müddət ərzində isə ümumilikdə 560.356 test aparılıb. Dövlət Təhlükəsizlik Xidmətinin Xarici İşlər Nazirliyində həyata keçirdiyi antikorrupsiya əməliyyatı ictimaiyyətə indiyə qədər bəlli olmayan bir çox həqiqətlərin üzərinə işıq saldı. İstintaqın gedişində daha ciddi nöqsan və pozuntuların üstünün açılacağı isə sir deyil. Avropa Birliyi ölkələrindəki səfirlərlə iş sektorunun rəhbəri, eləcə də Xarici İşlər Nazirliyi Həmkarlar İttifaqı Komitəsinin rəhbəri Elxan Azayevin müəllifliyi ilə həyata keçirilmiş tikinti əməliyyatları haqqında ilginc faktlar müəyyən olunub. Belə ki, Elxan Azayev Nazir Elmar Məmmədyarovun ən inanılmış kadrlarından sayılır. Görünür elə buna görə də Məmmədyarov 2008-ci ilin sentyabrında Elxan Azayev ilə tikinti biznesinə qərar verir və Diplomat 2008 mənzil tikinti kooperativini qeydiyyatdan keçirir. Belə ki, şirkət 25.000 manat nizamnamə kapitalı ilə Vergilər Nazirliyinin Bakı şəhəri lokal gəlirlər baş idarəsində qeydiyyata alınıb. Hüquqi ünvanı Nəsimi rayonu Süleyman Rüstəm küçəsi ev 33A 53-dür. Ofisi Xarici İşlər Nazirliyinin Konsulluq İdarəsinin keçmiş binası ilə üzbəüzdə yerləşir. Dövlət reyestri məlumatlarına görə qanuni təmsilçisi Elxan Çərkəzoğlu Azayevdir. Şirkət idarə edən Azayevin diplomat kimi fəaliyyəti ilə bağlı mənbələrdə heç bir məlumata rast gəlmək mümkün olmur. Onun adı yalnız bir neçə dəfə şirkətin satdığı mənzillərlə bağlı məhkəmə çəkişmələrində çəkilir. Belə ki, şirkət daşınmaz əmlak bazarına bahalı mənzillər təqdim edir. Məsələn, Diplomat 2008 MTK tərəfindən Xarici İşlər Nazirliyinin arxasında Yasamal rayonu 422-ci məhəllə Mirzə İbrahimov küçəsi 53 ünvanında inşa edilmiş 20 mərtəbəli 110 mənzilli binada 166 kvadrat metrlik təmirsiz mənzil 600.000 manat civarındadır. Azərqaz İstehsalat Birliyinin vətəndaşlara qanunsuz cərimə yazdığı iddia olunur. Bu iddia ilə hüquq müdafiəçisi Mirvari Qəhrəmanlı çıxış edib. Belə ki, Mirvari Qəhrəmanlı Saatlı rayonu Məhəmmədabad və Əliabad kəndlərində şənbə və bazar günləri yaşayış olmayan fərd evlərdəki qaz sayğaclarına 216 manat cərimə yazıldığını qeyd edib. O bildirib ki, aktlar iş gününə, yəni cümə gününə qeydiyyata salınıb. Stat, adını itən təbii qazın bərpası qorular, hər nəzarətçiyə gündəlik ən azı 3 sayğac planı qoyulur. Yəni, nəzarətçinin hər biri gündə 3 müdaxilə edilmiş sayğac qeyd etməlidir, akt tərtib olunmalıdır. Əks halda isə onları işdən azad edilmə gözləyir. Statın sonu, Azərqaz İstehsalat Birliyindən isə bir tərəfli dəymiş ziyanın yazılmadığı bildirilib. Stat, əgər elə bir fakt varsa, təqdim olunmasını xarş edirik. Şikayət qəbul olunaraq müsbət həlli üçün ən ciddi tədbir görüləcək. Statın sonu. Azal ilun 11-i Şənbə günü Ər-Riyaddan Bakıya charter reysi ilə 83 Azərbaycan vətəndaşını ölkəyə çatdırıb. Yalnız reysdən əvvəl 48 saat ərzində COVID-19-a dair testin mənfi nəticəsi barədə araşı təqdim edən sərnişinlər uçuşa buraxılıb. Qeyd edilən reyslə gələn bütün sərnişinlər 2 həftə müddətində özünü təcrid şəraitində qalmalıdır. Qeyd edək ki, Azalın charter reysləri Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında operativ qərargahın müəyyən etdiyi plana uyğun qaydada yerinə yetirilir. Qanun edilən dəyişikliyə görə dayanma və ya durma qaydalarını pozmağa görə nəzarəti həm də dövlət yol polisi həyata keçirəcək.
Dəyişikliyi İnzibati Xətalar Məcəlləsinin 346.1 və 346.2-ci maddələrində öz əksini tapıb. Dəyişikliyə əsasən dayanma və ya durma qaydalarını pozmağa görə Daxili İşlər Nazirliyi və Bakı Nəqliyyat Agentliyi nəzarət edəcək. Bu qurumlardan qayda pozuntusunu ilkin aşkar edən, qayda pozulan sürücünü məsuliyyətə cəlb edə biləcək. Qanuna uyğun olaraq evakuasiya xidmətini də hər iki qurum göstərəcək. Belə ki, əgər sürücü dayanma durma qaydalarını pozubsa, tıxac yaranmasına və digər hərəkət iştirakçılarının hərəkətinə ciddi şəkildə əngəl yaradırsa, onu cərimə edən qurum tərəfindən də evakuasiya olunacaq. Qeyd edək ki, dəyişiklik yalnız 346.1 və 346.2-ci maddələrə aiddir. Digər hallarda dayanma durmaya görə məsuliyyətə cəlb etmək səlahiyyəti yenə də Bakı Nəqliyyat Agentliyinə aid olacaq. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.